Bugün su çərşəbəsidir. Əzizlərim, hamınızı təbrik edirəm. Su çərşəbəniz mübarək olsun. Mən də su çərşəbəsinə şah pulu pişirmək istəyirəm. Ona bir kündə hazırlayacağım. Bir dənə yumurta tökürəm, duruş. Acca duru yağ salıram. Sonra da xəmrimi yoğururam. Xəmrim hazır oldu. İndi bir dənə yuxarı qoyuram. İndi qazanımı yerin yağlayıram. Bir balaca sarı köftə vururam. İndi isə hazırladığım aşqaranı dibinə yığıram. Çorpadan, çox vaxt cəmaat çox ətdən hazırlayır. Mən isə çorpadan da hazırlamışam. Çox dadlı olur, gözəl olur. Həmişə hazırlayıram. Birazca burada sarı köy tökün. Yağ tökürəm üstə. Həmişə mən uzunduyu dəmişirirəm. Yarı nəvəm uzunduyu istəyir, yarı nəvəm yumuruduyu. Bugün isə yumuruduyudan hazırlamışım. İndi isə yuxasını qatlayıram üstünə. İndi qoyuram qoyuya, pişsin, 180 dərəcəyə qoyasın. Bir səməni səhv pişib bitib.
Onu biraz tez sərfişim ki, su çərşəmbəsinə çatsın. Bismillah, ya Allah. İndi də hər evladımın bir evi, bu birinin, bu birinin, bu da biri. Hərəsinə bir dənə dünəndən suya qoymuşam. Biraz şişir. İndi də səpirəm. 3 gün qaranlıq yerdə saxlayıram. Ancaq su tökürəm də. Bir gün ötürə bir gün su verir. 3 gün qaranlıq yerdə saxlayandan sonra çıxardıb işıqlı yerə qoyuram. Həmişə bütün uşaqlara bir-bir səpirdim. İndi isə hər evimizə bir səpirəm. Mübarəkdir, xeyirli olsun. Biz belə çərşənbələrə, Novruzlara çıxaq inşallah. Başım hazır oldu. İşte belə bir gözəl aşalım. Görün nə gözəl alındı. Çərşənbəniz mübarək. Bu bizim belə gözəl aşımız alındı. Kəsək, sürfəmizə verək. Görün, nə gözəl çox dadlı, çox gözəl aşımız alındı. Belə qəşəng, gözəl. Abunə olmağı unutmayın. Nənəyə layiq atın, abunə olun. Əllərinə sağlık.